Salam hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Gəncə Beynəlxalq Xəstəxanasının təqdimatında ailənizin həkim verişinə xoş gördük sizləri. Salam hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Gəncə Beynəlxalq Xəstəxanası təqdimatında ailənizin həkim verilişində salam verirəm sizləri. Bugünkü verilişimizin qonağı qadın doğum uzmanı Qəzənfər doktordur. Doktor, xoş gəlmişsiniz verilişimizə. Çox sağ olun. Çox təşəkkür edirik, dəyərli zamanınızı bizə ayırdınız. Çox sağ olun. Bugün Qəzənfər həkimlə bərabər biz uşaqlıq boynu xərçəngini danışacağıq. Uşaqlıq boynu xərçəngi niyə önəmlidir? Niyə bugünkü, yəni niyə aktual mövzudur? O haqda məlumat almaq istəyərdik. Çox sağ olun, çox önəmli bir mövzudur. Mövzunun önəmliliyini vurğulamaq üçün bir neçə dənə statistik məlumat vermək istəyirəm. Ümumiyyətlə uşaqlıq boynu xərçəngi ümumdünya səhiyyə təşkilatı hesabatının əsasında 4-cü yer tutur ölümcül və yayılmasında. Dünya üzrə hər il təxminən 900 min qadına yenidən uşaqlıq boynu xərçəngi diaqnozu qoyulur və təxminən 250-300 min qadın bu xərçəngdən bir də vəfat edir. Ölkələr arasında baxsaq yayılmasının təxminən 70%-ı inkişaf edən ölkələrdədir. Ölkələrdə qeyd olunur və 30%-ı inkişaf etmiş ölkələrdə qeyd olunur. Demək, bütün xərçənglər arasında 4-cü sıradadır və ölümcül olaraq da ən 4-cü xərçəngdir. Amma siz dediniz ki, bəs gəlişmiş ölkələrdə, inkişaf etmiş ölkələrdə biraz daha az görsənir, amma inkişaf etməkdə olan ölkələrdə daha çox görsənir. Bunun əsas səbəbi nədir? Bunun əsas səbəbi, siz bir 15 il qabaq eyni təşkilatın hesabatına baxsaydınız, tam fərqli bir mənzərə ilə görüşəcəkdiniz. Bir 15 il öncə inkişaf etmiş ölkələrdə bu xəstəliyin, bu xərçəngin yayılması bir epidemik durum almışdı və ciddi şəkildə yüksəlmələr görünürdü. Bunun qarşılamaq üçün gəlişmiş ölkələrdə PAP-SMIR testi proqramı yaradıldı və bu proqram əsasında bütün qadınlara 21 yaşından başlayaraq PAP-SMIR testi uygulandı. PAP-SMIR testi nə tər bir testdir? PAP-SMIR testi çox sadə bir testdir. Sadəcə bir 2-3 dəqiqə içində edilə bilən bir testdir. Tamamilə ağrısız bir testdir. Sadəcə bir özəl bir fırçayla uşaqlığın boynunun ağzından patolojik material alınır və mikroskopiyaya göndərilir. Mikroskopiyadan sonra da patoloq doktor incəliyib bu materialı bizə onun nəticəni yönləndirir və bunun əsasında biz xəstəyə müalicə və yaxud başqa bir tövsiyədə bulunuruz. Uşaqlı boynuna bir fırça vasitəsindən sürüntü alınır. Hər hansı bir parça qopardılmır, sadəcə bir sürüntü. Yox, çox sadə, çox ağrı, tamamilə ağrısız bir tətkikdir. Hər hansı bir qanamaya səbəb olmadan alına bilir. Anladım. Tamamilə ağrısız, tamamilə təhlükəsiz, hətta hamilə qadınlarda da oluna bilən bir şeydir. Yəni, bu qədər öldürücü bir xəstəliyin inkişaf etmiş ölkələr qabağını almaq üçün PAP-SMIR testi kəşf edirlər və bu test vasitəsindən daha öncə xərçəng ola biləcək xəstələr, şübhəli xəstələr diaqnozu qoyulur və onlara qarşı bir tədbir görülür. Bəli, ümumiyyətlə, uşaqlıq boynunun xərçəngi tək, ginekolojidə tək bir xərçəngdir ki, biz onun profilaktikasını apara bilərik. Yəni ki, xəstədə hələm xərçəng gəlişmədən, xərçəngdən öncəki durumları aşkar eləyib, xəstəni tamamilə müalicə edə bilərik. Bəs bu, ümumiyyətlə, uşaqlıq boynu xərçəngi haqqında biraz məlumat verməyiniz istərdik. Nə qədər təhlükəlidir? Yəni, təhlükəli, yenə də hesabata görə 4-cü ölümcül bir xəstəlik, çox təhlükəli bir xəstəlikdir. Problem oradadır ki, ümumiyyətlə, gənc insanlarda aşkar olunur. 30-40 yaşında bu ən pik
bu xəstəliyin piki görünür. Özəlliyi odur ki, bu xərçəng çox yavaş-yavaş irəliləyir və xərçəngdə öncəki durumlar da çox yavaş illərcə və ya 10 illərcə irəliləyə bilər. Pap smirin testi, testinin məntiqi də o xərçəngdən öncəki durumları tespit etmək və vaxtında müalicə eləmək və xəstənin bu xərçəngdən tamamilə qorumaq. Yəni ki, bu xəstəlik, yəni xərçəngdən qabaq bir dönəm çox uzun bir dönəmdir və pap smir testini təkrar-təkrar alaraq biz təxminən bu xəstəliyin gedişiyyatını görüb onun qarşısını ala bilirik. Demək, 21 yaşından sonra ki, xanımlarda pap smir testi eləmək lazımdır. Yəni, çox cavan yaşlarda da demək, bunu xərçəngi görsənə bilir ki, bu şəkildə eləmək lazımdır. Bəs hansı sıxlıqlarla eləmək lazımdır pap smir testini? 21, ümumiyyətlə, yəni ki, fərqli-fərqli protokollar mövcuddur bu konuda. Ümumiyyətlə, 21 yaşından başlayaraq, ildə bir dəfə, 30 yaşına qədər ildə bir dəfə olunur. Bu sürədə heç bir problem yoxdursa, 30-40 yaşına qədər 2 ildə bir dəfə olunur. Test 65 yaşına qədər devam edir və son 65 yaşında qadında son 3 dənə pap smir testi neqativdirsə, yəni ki, hər hansı bir problem aşkar olunmursa, pap smir proqramı o qadın üçün dayandırılır. Bəs deyək ki, pap smirdə hər hansı bir problem çıxdığı zaman ona nə tədbir müdaxilə olunur? Pap smirdə problemlər çıxanda çıxdığı zaman biz xəstəni kolposkopiyaya yönləndiririk və şübhəli bölgələrdən biopsiya alırıq. Yəni biopsi sonucunda xəstəyi artıq yenidən dəyərləndirib ehtiyac olan müalicəni və ya məsləhətləri veririk. Bəs uşaqlıq boyunu xərçənginin önlənməsi üçün hər hansı bir, yəni profilaktik olaraq hər hansı bir şey oluna bilərmi? Bəli, yeni təxminən 3-4 ildir ki, Amerika Birləşmiş Ştatlarında yeni bir proqram başlanıldı. 11-13 yaşında bütün qızlara və oğlanlara özəl bir aşılama metoduyla profilaktik başlandı. Bu HPV vaksina deyilən bir şey var. HPV peyvəndi. Bəli, peyvənd deyilən bir şey var. Vaksina 4 valentli və ya 2 valentli olur. 4 valentli həm xərçəngə qarşı, həm də qadın yollarında papilomaya qarşı olan bir peyvənddir. 2 valentli peyvənd isə sadəcə xərçəngi önləmək üçün bir peyvənddir. Peyvəndlər 11-13 yaş arasında vurulmağa başladı və sonuncu düşündüyü qədər çox ciddi şəkildə ümumiyyətlə qadın yollarında uşaqlıq boyunu xərçəngini azaltdığını görəcək yaxınlarda mühtəmələn. Və doktor, ümumiyyətlə siz indi Gəncə zonasında və ya Bakıda, yəni bizim Azərbaycanda xəstələrin bu pap smirlə əlaqədar məlumatının olması mövzusunda nə deyə bilərsiniz? Yəni xəstələrimiz bu haqda bir məlumatları varmı? Və ya deyək ki, bu peyvəndin olmasına qədər bir məlumatı varmı? Və sizin gözləmləriniz bizim burada daha mı gec ərəfədə mi gəlir xəstələr? Yəni artıq o haqda biraz... Çox maalesef olsun, bizim qadınlarımız çox da məlumatlı deyillər. Ümumiyyətlə, vaksinadan heç bir məlumatları yoxdur. Biz o vaksina barədə, aşı barədə məlumatları biz veririk. Pap smir testi daha çox yayılıb, amma rutin şəkildə qadınlar hər il və yaxud 2 ildə bir gəlib, ümumiyyətlə, ginekoloqun müayinəsindən keçib pap smir testi almırlar. Belə bir şey görmürük. Sadəcə hansısa bir şikayətlə müraciət edirlər. Şikayət olanda da artıq terminal deyil, amma gec dönəmdə biz o problemləri aşkarlayırıq. Bəs doktor, məsələn,
bir qadınların doğumu ilə əlaqədar bir şeyi var mı? Məsələn, deyəm, doğuş olduqdan sonra haçan pap smear oluna bilər və ya doğuş doğumdan sonra? Ümumiyyətlə, hamilə qadınlar pap smear testi bir il içində olunmayıbsa, 5-ci, 6-cı ya da 10-cu həftəyə qədər pap smear testi məsləhət görülür. Pap smear testdə bir problem varsa da, yenidə sinirli şəkildə müdaxilə də eləyə bilirik, yəni ki, müalicəni eləyə bilirik. Yox, bir problem yoxdursa, hamiləlikdən sonra 12-ci həftə, 12-ci həftədə yenidən pap smear testi ala bilərik. Və doktor, deyək ki, xəstə pap smear testi eləmədi və öncəsində diaqnoz qoyulanmadı, sonra illər sonra uşaqlıq boyu xərçəngi əmələ gəldi. Bu xərçəngdə nə müalicələr edə bilərik? Bu haqda cərrahiyyəsi nətərdir, proqnozu nətərdir bu haqda məlumat verir? 4 mərhələli bir xərçəngdir uşaqlıq boyunu xərçəngi. 2A mərhələyə qədər əməliyyat görülə bilir. 2A mərhələdən sonra sadəcə radioterapiya və ya kimyoterapiya məsləhət görülür. Yəni, yaşlı insanlara daha çox kimyoterapiya və radioterapiya yönəlli məsləhət görürük. Gənc insanlara daha çox fəsadlara az olduğu üçün cərrahiyyə yöntəmi ilə bunun tədavisini məsləhət görürük. Bəs proqnozu nətərdir? Yəni, bu öldürücü dedik. Proqnozu çox yavaş irəlilən bir xərçəngdir. Ona görə də yəni yaşama sürəsi uzundur. Amma yəni də terminal dönəm çox fəsadlı və çox ciddi, ağır keçir. Çünki sidik kisəsidir, uretrilərdə onlar hamısı zədələnir, invaziya olur və çox xərçəng yayılır hər tərəfə. Demək, elə bir xəstəlikdir ki, ildə bir dəfə kontrolla və bu kontrollarda hər hansı bir şübhəli bir lezyon saptansa, şübhəli hüceyrələr görürsənsə o pap smear testində və daha erkəndən müdaxilə olunaraq öldürücü bir xərçəngi əngəlləmək olur. Ona görə burada da tamaşaçılarımıza demək lazımdır ki, yaşı uyğun xəstələrin mütəmadiyyən bu pap smear testlərini elətdirmələri lazımdır ki, bu xərçəng onlarda öncədən diaqnoz qoyulsun və müdaxilə olunsun. Doktor, bəs indi yəni xəstələrimizə də maraqlıdır. Bu danışdığımız bu pap smear testi və bu diaqnozdakı metodları və müalicəsini Gəncə Beynəlxalq Xəstəxanasında bunları eləyə bilirikmi? Bunun üçün şərait varmı? Bəli, bunun üçün tam şərait var. Biz ümumiyyətlə qanlılar üçün yeni bir check-up proqramı yaratdıq. Check-up proqramında ginekolojik check-up proqramı yaratdıq. Check-up proqramında ginekologdan baxışı, ginekologun ultrasəs müayinəsi və pap smear testi daxildir. Ümumiyyətlə, bundan əlavə də sadəcə pap smear üçün deyil, test üçün deyil, ümumiyyətlə, başqa bir xəstəliklər üçün də xanımlarımız müraciət edə bilər. Belə ki, çox bir ölümcül xəstəlik olmasa da, amma qadının sosial həyatını poza bilən bir problemdir, sidik qaçırmalardır. Sidik qaçırmalarda bir neçə növü var, yəni ki, həm medikamentoz müalicə olunan bir sidik qaçırma olur, həm də cərrahi yolla düzəldilə bilən bir sidik qaçırma olur. Yəni ki, bu mövzuda da biz çalışmalarımız var və müdaxilə eləyə bilirik. Hörmət tamaşaçılar, bugün biz Gəncə Beynəlxalq Xəstəxanasının uzman ginekoloqu Qəzənfər doktorundan uşaqlıq boyunluğu xərçənglərini danışdıq. Qısaca desək, uşaqlıq boyunu xərçəngi önlənə bilən bir xərçəngdir və düzgün ginekoloq, qadın doğum uzmanı tərəfindən müayinələrə gedilsə, bu xərçəng görünmədən xanımlar həyatını davam etdirə bilərlər. Bugünlük bu qədər. Sağ olun, sağlam qalın.